علي يا علي İmam Sadiq əleyhissəlamdan bir rəvayət var. Əvan ibn Əhmərdən nəql olunur. Buyurur ki, İmam Sadiq əleyhissəlam mənə buyurdu ki, Ya Əban, ey Əban, keyfə tunkirun nasu qavlə əmirəl müminin əleyhissəlam ləmmə qalə. Buyurur, ey Əban, insanlar əmirəl müminin Həzrəti Əli əleyhissəlamın buyurmuş olduğu bu sözü necə inkar edirlər ki, ki o Həzrət buyurub, لَوْ شِئْتُ لَرَفَعْتُ رِجْلِ هَذِهِ فَزَرَبْتُ بِهَا صَدْرَ اِبْنْ اَبِي سُفْيَانَ بِشَّام فَنَكَسْتُهُ اَنْ سَرِيرِهِ Buyurur ki, ey Əban, İnsanlar Əli əleyhissəlamın buyurmuş olduğu bu sözü necə inkar edirlər ki, əgər istəsəm bu ayağımla Şamda olan Muaviyə ibn Əbi Süfyanın sinəsindən vuraraq onu taxtından aşağı salaram. Ki Həzrəti Əli əleyhissəlamın buyurduğu bu kəlamı necə inkar edirlər və qəbul etməzlər. Və la yunkirunə tənavulə asəfə vəsiyyi Süleyman ərşə bilqeys və ityanihi Süleyman bihi qəblə ən yərtəddə iləyhi tərfə. Amma Süleymanın varisi olan Asəf bin Bərihanın Bilqeysin taxtını göz açıb qırpmaqdan daha tez bir zamanda Süleymanın yanında hazır etdiyinə inanırlar. Ki buna inanırlar ki Asəf bin Bərxiya bir göz qırpımında Bilqeyzin taxtını o Süleymanın yanına gələnə qədər gətirdi Süleymanın yanında hazır etdi. Halbuki hədislərdə gəlir ki və Qur'an-ı Kerimdə bəyan edir ki o kitab elmindən bir hissə bilirdi. Hədislər buyurur ki, kitab elmindən bir hərf bilirdi, lövh-ü məhfuzdan bir hərf bilirdi. Və ondan sonra İmam Sadiq əleyhissəlam buyurur, Əleysə nəbiyyina əfzəlül ənbiya və vəsiyyihi əfzəlül əfziya. Buyurur, bəs bizim Peyğəmbərimiz, Peyğəmbərlərin ən əfzəli, ən fəzilətlisi və vəsiyyuhu əfzəlül əfziya. Və onun vəsisi də vəsilərin ən üstünü deyilmi, ən fəzilətlisi deyildirmi? Və sonra buyurur ki, Əfəla cəaluhu kəvəsiyyi Süleyman, bəs əmir əl-müminini Süleymanın vəsisinin qədərində də bilmirlərmi? Həkəməllahu beynəna və beynə mən cəhədə həqqəna və ənkərə fəzləna. Ondan sonra İmam Sadiq əleyhissəlam buyurur ki, Allah bizi və haqqımızı inkar edib, məqam və fəzilətlərimizdə şübhə edib, qəbul etməyənlər arasında özü hakimlik etsin. Ki Həzrəti Əli əleyhissəlam, Və kulle şeyin əhsəynahu fi imamin mubin. Biz hər bir şeyi açıq, aşikar bir imamda topladıq ki, Həzrəti Əli əleyhissəlam həmin o imamin mubin, açıq, aşikar imamdır ki, o lövh-ü məhfuzun bütün elmi əmirəl-mümininin yanında idi. Ki o Həzrət ki buyururdu səluni qəblə ən təfquduni məni itilməzdən qabaq məndən nə istəyirsiniz soruşun ki bunu buyuranda Həzrəti Əli əleyhissəlam hər bütün qeyb elmini bilirdi kitabın elmi onun yanındaydı ona istinadən Həzrəti Əli əleyhissəlam bu sözləri bəyan eləyirdi lakin bir çoxları o Həzrətin mənaqib və fəzilətlərini qəbul etmirlər, əvvəldə də qeyd etdiyimiz kimi, ya cəhalətdən bunu qəbul etməzlər, ya da o həzrətə olan kin və həsədlərindən yana bunu qəbul etməzlər.